özümüzü tanımaqdan ötər. Əgər hər kəs istəsə özünü imtahan eləsin, elə bu şeylərə baxsın. Çünki biz bildiyimiz kimi Kufənin özündə 12 min, bəzən deyirlər hətta 13 mindən sonra 18 minə yaxın məktublar yazılırdı. İmam Hüseyn əleyhissəlamı dəvət eləyirdilər. Niyə görə dəvət eləyirdilər? Bilirdilər haqqdı. Bilirdilər imamət və vilayət bu ailəyə məxsusdur. Bilirdilər haqq olduğunu da deyirdilər. Qəbul da etmişdilər. Amma nə oldu? Elək axır orada imtihan məsələsinə gələndə hamı yavaş-yavaş çəkildi. Müdafiə olmadı. Müdafiəyə qədər gələnlər var idi. Çox insanlar var bu günlərdə dünyanın müxtəlif yerlərində. Baxın, müdafiəyə qədər gəlirlər. Ola bilsin bəli deyir ki, mən Həzrət İmamə (s.ə) səlam, haqq olduğumu bilən yezidim batil. İkinci məsələ və mən buna görə də Həzrət İmamə (s.ə) səlamı qəbul eləyirəm və yaxud da kəsəvirəm. 3-cü məsələ bəli mən ondan itaat eləyirəm indi müəyyən qədər hansısa bir sahələrdə. 4-cü məsələdə bəli mən onunla bağlı hətta ehsanlar verirəm, ehsan süfrəsi açıram. İmamla bağlı məsələn hardasa təbliğ eləyirəm, amma müdafiəyə gələndə problemlərdən biri müdafiəyidir. İnsanlar müdafiə eləyə bilər ya yox. Baxın İmam Zaman əleyhissəlamın barəsində də olduğu kimi eyni ilə belənsinədir. Bəli bu günlər biz deyirik ki İmam Zaman əleyhissəlamın gəlişindən ötəri feraj duası oxuyuruq, ağanın gəlməsi üçün məsələn, hər hansı bir dualar oxuyuruq. Allahdan istəyirük, bəzən hal tapuruq, bəzən hal tapmuruq, amma yenə də həmin məsələ ilə bizim sınacağımız məsələ ki var, onunla ki biz sınağa çəkiləcəyik, o bundan ibarətici müdafiə müdafiə elə biləcəyi ya yox. Haqqı müdafiə etməy lazımdır. Bu günlər bax öz əməllərimizə, biz bu günə qədər hansı haqqı müdafiə eləmişik? Hansı məsələləri biz müdafiə eləmişik? Əlbəttə müdafiənin də üç yolu var. İndi başa düşürəm bəzi məsələlər var ola bilsin insanlar desinlər içində məhdudiyyət var. Həzrət Əli -əl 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 (s.ə) bu zulmün barəsində belə buyurur. Buyurur ki, insan birinci növbədə zulmü öz əli ilə saxlamaalıdır. Əlindən məqsəd indi fərq eləməzdə. Yəni bitla-putaşa sadə bir misal götürsək, biri-birinə zulm edirsə, onun əlin tutmaq lazımdır birinci. Birinci o zalimin qarşısına almaq lazımdır. Yox, əgər bunu eləyə bilməsə, ikinci məsələ nədən ibarətdir? Heç olmasa dili ilə. Dili ilə bunu çatdırsın. Yaxşı, sən bunu ümumilikdə çatdıra bilməsən, heç olmasa 5 nəfərin içində çatdır, 10 nəfərin içində çatdır. İkinci məsələ bundan ibarətdir ki, dili ilə. Yox, əgər bunların heç birini eləyə bilməsən, sonuncusu nədir? Qəlbinlə. Amma biz görürük ki, bu günlərdə çoxlar heç qəlbi ilə də bu mübarizəni aparmırlar. Baxın yaxşı, əgər biz deyirik ki, Həzrət Ali, Həzrət Ali, əgər bir insan Həzrət Əli əleyhissəlamın -Əl şiyəsi olmağın qəbul eləyirsə, Muaviyanın sarayında nə işi var? Muaviyanın sarayına aparan onun nədir? Muaviyanın yağlı tikəsidir. Muaviyanın ona verdiyi vəddi nədir? Baxın bunu çə eləyə bilər insan. Bundan ki, ixtiyarı sahibidir. Əgər bir insan İmam Hüseyn əleyhissəlamın aşığı olduğunu və ya da onu sevdiyini, onun əzadı olduğunu deyirsə, bu günləri gələr əzan məclislərində əyləşsə, sabahlar mən çox-çox üzr istəyirəm amma həqiqətən insan nə təhr olur ki, o qədər də rahat, tam səmimiyyətdən gedir içki məclislərində əyləşir. Gedir haram süfrələrdə də eyni ilə əyləşir. Bir az zərrə qədər də olsa özümüzə yavaş-yavaş təcan verək də. Bu günəki illərdə burada əyləşənlər heç kim birinci dəfə deyil ki, məsələn, gəlsin Aşurada əyləşsin. Belə deyil ki, birinci dəfə gəlsinlər hər hansı bir hədisi rəvayəti imamdan eşitsinlər. Biz sağlaşanın ən azından budur ki, heç olmasa hər il az az da olsa, bir pillədə olsa, biraz Əhləbeytə daha yaxınlaşaq. Əgər sözümüzdən, qəlbimizdən deyir isə, onu əməldə də müəyyən qədər də olsa, heç olmasa icra eləyək. Əlbəttə vaxtımız məhduddur, vaxt da demək olar ki, elə burada bitdi. Hər birinizdən təşəkkürümü bildirirəm. Həqiqətən Allah hər birinizdən razı olsun. Allah bu əzadarlığı bizlərdən qəbul eləsin. Allah bizləri həmişə haqq deyən, haqq eşidən və haqqa əməl edənlərdən qərar versin inşallah.